Daha sonra devlet başçısı Cebrail Han içtimai nümayendeleriyle görüştü. Aziz Cebraillar, aziz dostlar. Sizi səmiyyətlə salamlayıram və Cebraillar xoş gəlmisiniz deyirəm. Cebraillarla müzəffər ordumuzun qələbəsindən sonra ilk görüşümdür. Və bu görüşü məhz oktyabrın 4-də keçirmək xüsusi məna daşıyır. Çünki məhz oktyabrın 4-də düz bir il əvvəl Azərbaycan ordusu Cəbrayıl şəhərini işğalçılardan azad etdi. Və bugün bu şanlı tarixi birlikdə qeyd etmək üçün mən Cəbrayılları onların öz yurduna, vətəninə dəvət etdim. Ona görə Cəbrayıla xoş gəlmisiniz demək sözləri ilə öz sözümü başlayıram, amma əminəm ki, bundan sonra mən Cəbrayıla gələndə həmişə Cəbrayıllar mənə xoş gəlmişsiniz, cənab prezident deyəcəm. Buna nail olmaq üçün əməli praktiki işlər aparılır və bugün artıq bir neçə obyektin təməl daşı qoyuldu. Bugün Cəbrayıl şəhərinin baş planının təqdimatı olacaqdır. Və fəal işlər başlamışdır. Və bugün bir ilə görülmüş işlərə qiymət verərkən, əlbəttə ki, görürük ki, dövlətimizin, xalqımızın nə qədər böyük potensialı var. Çünki cəmi bir ildən sonra ermənilər tərəfindən tamamilə dağıdılmış ərazilərə həyatı qaytarmaq, insanları qaytarmaq böyük potensialdan xəbər verir. Heç bütün gücləri səfərbər etmişik və edəcəyik ki, qısa müddət ərzində Cəbrayılı və bütün başqa rayonlarımızı yenidən quraq, bərpa edək. Bura gələn hər bir insan bu dağıntıları görür və erməni vəhşiliyinin, erməni vandallığının şahid olur. Bu vəhşilik, bu vandallıq işğal dövründə törədildi. Müharibə dövründə bu qədər dağıntılar ola bilməzdi. İşğal dövründə ermənilər kərpiç-kərpiç bütün evləri, binaları sökərək, talançılıqla, soyğunçuluqla məşğul olurdular. Və bütün dünya buna göz yumurdu. Və bunu görən beynəlxalq təşkilatlar, bunu görən Ermənistanın havadarları buna sadəcə olaraq biganə qalırlar, göz yumurdular. Amma bugün bütün dünya bunu görür və bunu görmək istəməyənlər də görməlidirlər. Çünki, bax, Cəbrayıl şəhərindən demək olar ki, əsər əlamət qalmıb. Cəmi 2-5 mərtəbəli bina qalmıb. Onlardan da erməni hərbçiləri istifadə edirlər və keçmiş xəstəxananı onlar hərbi hissiyə çevirmişlər. Bundan başqa bütün binaları, bütün tarixi abidələri yerlə yeksan etdilər. Oktyabrın 4-ü bizim tariximizdə əbədi qalacaq, çünki oktyabrın 4-ündə Cəbrayıl şəhəri işğalçılardan azad edildi. Və bu qələbənin çox böyük mənası var idi, çünki ilk dəfə olaraq müharibənin birinci həftəsində şəhər, yəni rayon mərkəzi azad edilmişdi. Bunun çox böyük rəmzi mənası var idi, bizim ordumuza əlavə güc verdi, inan verdi və bu qələbədən sonra bizim şanlı ordumuz öz tarixi missiyasını digər yerlərdə də icra etmişdir. Cəbrayıllar yaxşı bilirlər ki, müharibənin ilk günündə Cəbrayılın iki kəndi işğalçılardan azad edilmişdir. Böyük Mərcanlı və Nüzgər kəndi və Füzuli rayonunun 4 kəndi və bizim birinci uğurumuzuydu. Amma ondan sonra bir həftə ərzində şiddətli döyüşlər getdiyi zaman hər hansı bir yeni yaşayış məntəqəsini azad etmək mümkün olmamışdı. Yəni, müharibənin obyektiv gedişatı bunu diktə edirdi və oktyabrın 3-də
Suqovuşan və Talış kəndləri, eyni zamanda Cəbrayıl rayonunun bir neçə kəndi işğalçılardan azad edildi. Ordumuza bu əlavə mənəvi güc verdi və oktyabrın 4-də Cəbrayılları və bütün Azərbaycan xalqını mən bu xoş müjdə ilə sevindirmişdi. Cəbrayıl şəhəri azad edilmişdi. Bir ilə bundan əvvəlki dövrə qayıdaraq, bir də qələbəmizin əzəmətini bir də görürük. Çünki müharibə getdiyi zaman, əlbəttə bizim gündəlik fəaliyyətimiz qələbəni möhkəmləndirmək, bütün işğal edilmiş torpaqları azad etməkdən ibarət idi. Yəni, əldə edilmiş uğurları təhlil etmək üçün vaxt yox idi və buna gərək də yox idi. Amma bugün müharibədən və Cəbrayılın azad olunmasından bir ilin keçməsindən sonra bunu daha dəqiq və aydın təhlil edərkən görürük ki, bu qələbənin çox böyük əhəmiyyəti olmuşdur. Eyni zamanda məhz burada, bu ərazidə düşmən bir neçə xəttdən ibarət istehkamlar qurmuşdu və bu istehkamları yarmaq çox böyük qəhrəmanlıq və fədakarlıq tələb edirdi. Bizim əsgər zabitlərimiz sözün əsl mənasında ölümə gedirdilər və şəhərlərimizin canı qanı bahasına biz öz doğma torpaqlarımıza qayıtmışıq. Fürsətdən istifadə edərək bir daha əziz şəhidlərimizin xatirəsini yad etmək istəyirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Cəbrayıl əməliyyatının əhəmiyyəti eyni zamanda ondan ibarət idi ki, Cəbrayıl azad olunandan sonra bizim digər o vaxt işğal altında olan rayonlara uğurlu addımlarımız mümkün olmuşdur. Və Cəbrayıldan sonra Zəngilan, ondan sonra Qubadlı, Laçın rayonunun cənub hissəsi işğalçılardan azad edildi və beləliklə Laçın dəhlizini biz tam nəzarətə götürə bildik. Və onu mən demişəm, bir də demək istəyirəm, Sultanlı və Əmirvarlı kəndləri uğrunda bir neçə gün çox şiddətli döyüşlər gedirdi. Və bu, o yerlərdən biri idi ki, Ermənistan ordusu orada direniş göstərmişdi və orada böyük istehkamlar qurulmuşdu. Yəni, bir neçə gün bizə lazım oldu ki, o strateji əhmiyyət daşıyan kətləri biz azad edək və ondan sonra artıq Zəngilanın azad edilməsi labüd idi. Və deyə bilərəm ki, Zəngilan şəhərini Ermənistan ordusu demək olar ki, az müdafiə edirdi. Artıq onların gözlərini qorxu o qədər tutmuşdu ki, onlar silahları yerə qoyub qaçırdılar. Eyni zamanda Füzuli Cəbrayıl əməliyyatlarından sonra Hadruta yolumuz açıldı və oktyabrın 9-da Hadrut qəsəbəsi azad edildi və Şuşaya yolumuz açıldı. Yəni bu, doğrudan da Cəbrayıl əməliyyatının çox böyük əhəmiyyəti var idi və deyə bilərim ki, həll edici əhəmiyyəti var idi. Çünki biz düşmənin müdafiə xəttini məhz bu istiqamətdə yara bilmişik. Cəbrayılın azad olunması 5 il bundan əvvəl artıq başlamışdır. Aprel döyüşləri nəticəsində Cocuq Mərcanlı kəndinə insanları qaytarmaq üçün imkanlar əldə edildi. Strateji yüksəkliklər işğalçılardan azad olunandan sonra Cocuq Mərcanlıya artıq həyatın qayıtması mümkün olmuşdur. Və bu bizim önəmli qələbəmiz idi, çünki uzun fasilədən sonra, atəşkəsdən sonra ilk böyük qələbəmiz idi. Düzdür, ermənilər o vaxt bu qələbəni kiçiltmək istəmişlər. Hətta bəyan edirdilər ki, bu o qədər də böyük əhəmiyyət daşıyan ərazilər deyil və sanki Ermənistan tərəfi qalib gəlmişdi. Mən hələ o vaxt deyirdim ki, biz gəlmişik onların qazdıqları səngərlərdə yerləşmişik. Necə ola bilər ki, Ermənistan burada qalib gəlib? Biz o vaxt böyük ərazini, əlbəttə ki, o vaxt üçün böyük ərazini bir neçə min
hektarı azad eləmişdik və hardasa 9-10 min hektar əraziyə nəzarəti əlimizə keçirmişdik. Təkcə bu istiqamətdə yox, eyni zamanda Ağdərə istiqamətində çox önəmli strateji yüksəkləri biz o vaxt götürdük ki, 2-ci Qarabağ müharibəsində bu yüksəklərin çox böyük əhəmiyyəti olmuşdur. Və o vaxt biz haqlı olaraq aprel döyüşlərindəki qələbəni ordumuzun şanlı qələbəsi kimi qeyd edirdik. Və bizim qayıdışımızın da başlanğıcı məhz o vaxt olmuşdu. Cocuq Mərcanlıya qayıdış böyük qayıdışın başlanğıcı idi. Və o vaxt mənim xatirimdədir, o vaxt Dövlət Qaçqınkomun sədri Əli Həsənovdan mən soruşmuşdum ki, belə bir fikrim var, Cocuq Mərcanlı sakinlərini öz kəndindən qaytaraq, o vaxt orada bir ailə, Oktay Həziyevin ailəsi yaşayırdı. Dedim ki, siz örgənin görün, gəlmək istəyirlər, istəmirlər, artıq uzun müddət keçir, bəziləri Biləsuvarda, bəziləri Bakıda işləyirlər, iş yerləri var. Qayıtmaq istəyirlər, yoxsa yox. Və bir müddət keçəndən sonra Əli müəllim mənə dedi ki, demək olar ki, onların hamısı qayıtmaq istəyir. Çox məni sevindirdi bu. Çünki o vaxt müxtəlif fikirlər var idi ki, indi torpaqlar azad olunarsa, məcburi köçkünlər qayıdacaq, qayıtmayacaq. Onların bir çoxları o yerləri görməyiblər, onların uşaqları, nəvələri. Ancaq o sözlər bir daha göstərdi ki, nə qədər xalqımız böyük xalqdır. Və dərhal göstəriş verdim və Dövlət Qaçqınkom qısa müddət ərzində artıq böyük bir qəsəbəni salıb və mən o qəsəbənin açılışına gəlmişdim 2017-ci ildə. O vaxt 150 evdən ibarət mərhələli yollarla qəsəbə salındı, məktəb tikildi, tibb məntəqəsi, Şuşa məcidinin bənzəri olan məcid inşa edildi, iş yerləri üçün imkanlar yarandı və Cocuq Mərcanlıda olarkən mən demişdim ki, bugün Şuşa məcidinin, Göhərağa məcidinin bənzərini biz burada inşa eləmişik. Bu rəmzi mənə daşıyır. Şuşa işğaldan azad olunandan sonra ermənilər tərəfindən dağıdılmış bütün məscidlərimizi bərpa edəcək. Və 4 il, daha doğrusu 3 il keçəndən sonra artıq bu sözlər həyatda öz yerini tapmışdır. Yəni bizim böyük qayıdışımız Cəbrayıldan başlamışdır və birinci ciddi uğurumuz, 2-ci Qarabağ müharibəsindəki uğurumuz da məhz Cəbrayıl şəhəri ilə, Cəbrayıl rayonu ilə bağlıdır və bu ölkəmizin tarixində əbədi qalacaq bir hadisədir. Çünki 2-ci Qarabağ müharibəsindəki qələbəmiz tarixi qələbədir. Buna bənzər qələbə xalqımızın çox əsrlik tarixində olmamışdır və bütün xalq bu qələbəni əldə etmək üçün birləşdi. Ordumuzun arxasında durdu. Ordu Ali Baş Komandanın əmirlərini ləyaqətlə yerinə yetirdi. Bir də demək istəyirəm ki, qəhrəmanlıq, fədakarlıq göstərərək, qan tökərək, şəhərlər verərək biz tarixi ədaləti bərpa etdik. Düşməni öz torpağımızdan qovduq. Düşmənə lazımı dərsi verdik. Düşmən bizim qabağımızda diz çökdü, ağ bayrağı qaldırdı və bundan sonra Azərbaycan xalqı əbədi olaraq qalib xalq kimi yaşayacaq. Biz həm beynəlxalq hüququ, həm tarixi ədaləti, həm insani ədaləti bərpa etdik. Çünki bu dağıntıları törədən insan deyil. Buna insan demək olmaz. Bunu törədən o qədər Azərbaycan xalqına nifrət etməli idi ki, bax, bu çirkin əməllərə əl atsın. O Azərbaycan xalqına ki, ermənilərə vaxtı ilə ucaq açıb. O Azərbaycan xalqına ki, vaxtı ilə Çar Rusiyası tərəfindən, İrandan köçürülmüş ermənilərə burada yer verib. Düzdür, Cəbrayıl rayonunda ermənilər yaşamayın. Heç 1% da erməni əhalisi olmayıb. Mən arayışa baxdım, işğaldan əvvəl Cəbrayılda 10 erməni cəmi yaşayırdı. Ancaq Qarabağın digər yerlərində
Azərbaycan xalqı onlara yer verdi. Və belə nankörlük, belə qəddarlıq, sənə çörək verənə qarşı bu qədər vəhşilik hesab edirəm ki, dünya tarixində misli bərabəri olmayan barbarlıq və vandallıqdır. Və bugün Ermənistanın havadarları bax, bunu görməlidirlər. Görmək istəməsələr də görməlidirlər. Və görəcəklər. Və bütün dünya görür. Biz artıq kitablar nəşr etməyə başlamışıq, biz təqdimatlar keçirtməyə başlamışıq. Biz bütün dünyaya erməni vəşiliyi ilə bağlı dolğun məlumatın verilməsinə nail olacağıq. Bu prosesə start verildi. Və bütün dünya görməlidir ki, biz təkcə özümüzü müdafiə etməmişik. Öz ərazimizi bərpa etməmişik. Biz erməni faşizminin belini qırmışıq. Ki, erməni faşizmi bu bölgədə qol qanad açıb və xarici havadarların dəstəyinə arxalanıb bizim ərazimizi 30 il ərzində işğal altında saxlamışdır. Biz hərbçilərimizlə haqlı olaraq fəxr edirik və fəxr edəcəyik. Onlar əsl qəhrəmandırlar. Biz bütün xalqımızla fəxr edirik. Çünki bu 44 gün ərzində göstərilən həmrəylik, göstərilən birlik bütün dünyaya Azərbaycan xalqını çox ləyaqətli və böyük xalq kimi təqdim etdi. Bizim qələbəmizin rəmzi olan yumruq təkcə güc rəmzi deyil, bu birlik rəmzidir. Biz birləşdik və istədiyimizə nail olduq, tarixi ədaləti bərpa etdik. Və baxın, görün, Ermənistan indi hansı bəyanatlar verir. 30 il ərzində uydurulan mifologiyadan əsər əlamət yoxdur. Bəs haradadır bunların müzəffər ordusu, haradadır yenilməz erməni əskəri? Bizə qarşı 30 il ərzində çirkin təbliğat aparan, Azərbaycan xalqının ləyaqətini alçatmağa çalışan artıq öz payını aldı, öz dərsini aldı. Daha heç kim dünyada müzəffər erməni əskəri haqqında bir söz demir. Hansı ki 10 min fərarisi olan orduda hansı şücaətdən, hansı qəhrəmanlıqdan söhbət gedə bilər? Heç kim yenilməz Ermənistan ordusu haqqında danışmır. Ermənistan ordusu yoxdur. Biz onu məhv eləmişik. Elə dibdən kökdən məhv eləmişik. Onların 30 il ərzində yığdıqları bütün texnikanı darmadağın eləmiş, onun bir hissəsi hərbi qənimətlər parkında nümayiş etdirilir. Canlı qüvvəsini məhv eləmiş. Bunu Azərbaycan xalqı edib və öz üstünlüyünü göstərib. Ona görə bu mifologiyaya son qoyuldu. Və tədricən bütün bizə qarşı olan digər erməni iddialarına son qoyulmalıdır. Mən bunu demişəm və mən söz deyəndə elə belə söz demirəm, nəyi demişəmsə bugünə qədər hamısını da eləmişəm. Ona görə bundan sonra da Ermənistan cəmiyyətində real vəziyyətin düzgün təhlili getməlidir. Artıq mifologiyadan əl çəkməlidirlər. Böyük Ermənistan hülyasından əl çəkməlidirlər. Dənizdən dənizə qədər mifik Ermənistan hülyasından əl çəkməlidirlər. Azərbaycana və Türkiyə qarşı ərazi iddialarından əl çəkməlidirlər və əl çəkəcəklər. Başqa yolu yoxdur. Məcbur eləyəcək bunlar. Əgər kimsə hesab edir ki, müharibə bitdi və hər şey indi əvvəlki, necə deyərlər, məcrəyə düşəcək, səhv edir. Müharibə bitdi, biz qalib gəldik, yeni reallıq yaratdıq. Hər kəs bu reallıqla hesablaşmalıdır və hesablaşacaq. Və mən deyəndə ki, biz imkan vermərik ki, Ermənistanda yenə də bizə qarşı hansısa təhribat hazırlansın, mən bunu nəzərdə tuturam. Bizim legitim hüququmuzdur. Əgər təhlükə görsək, əgər təhlükənin kiçik bir təzahürünü görsək, biz lazımı addım atacaq və heç kim bizi dayandıra bilməz və heç kim bizim qabağımızda dura bilməz. İkinci Qarabağ müharibəsi dövründə Ermənistanın havadarları bizim işimizə əngəl törətməyə çalışdılar. Müxtəlif yollarla, bəziləri bəyanatlar verməklə, bəziləri
başka yollarla, onlara köməklik, praktiki köməklik göstərməklə. Ancaq bunun heç bir xeyri olmadı. Bundan sonra da olmayacaq. Ona görə, ikinci Qarabağ müharibəsinin bitməsi o demək deyil ki, region əvvəlki vəziyyətə qayıdacaq. Heç vaxt əvvəlki vəziyyət olmayacaq. Bunu hər kəs bilməlidir. Bilirəm ki, bəziləri bundan narahatdır. Bəziləri hesab edirlər ki, onlar indi gələcək proseslərdən kənarda qaldılar. Onların öz işidir. Biz hər halda bütün qonşu ölkələrə əməkdaşlıq platformasını təqdim etdik. Və Türkiyə prezidenti tərəfindən deməli, təklif olunan əməkdaşlıq platformasını Azərbaycan birinci ölkə olaraq öz dəstəyini göstərmişdir. Əgər kimisə bu qane etmirsə, bizə də o platforma lazımdır. Hal-hazırda regionda real praktik əməkdaşlıq çərçivələri müəyyən olunur. Türkiyə-Rusiya əməkdaşlığı regionumuzun sabitliyinin təminatçısıdır. Və bu yaxınlarda Türkiyə və Rusiya prezidentlərinin görüşü zamanı Ermənistan-Azərbaycan münasibətləri müzakirə olundu və həm Türkiyə, həm Rusiya ilə biz daim təmasdayıq. Mən prezident olaraq daim təmasdayam və bölgədə bugün sabitliyin bərqərar olmasında Türkiyə və Rusiyanın rolu çox böyükdür. Yəni, bizə bu format kifayətdir. Ermənistan da bu formada qoşulacaq, çünki başqa yolu yoxdur. İndi reallıq bundan ibarətdir və son vaxtlar Türkiyə-Ermənistan əlaqələrinin normallaşdırılması ilə bağlı verilən ifadələri də biz dəstəkləyirik. Biz açıq demişik ki, biz bunu dəstəkləyirik, hesab edirik ki, bu region üçün lazımdır. Yəni, artıq müharibənin hər hansı bir riskini aradan götürmək üçün bu lazımdır. Yəni, bizim üçün bu format kifayətdir. Türkiyə, Rusiya, Azərbaycan, Ermənistan. Kim istəyir qoşulsun, kim istəmir, özü bilər. Hər halda bugün Azərbaycanın razılığı olmadan bu bölgədə hər hansı bir təşəbbüs gerçəkləşə bilməz. Bunu hər kəs bilməlidir. Biz xoş niyyət göstəririk, amma o demək deyil ki, biz özümüzə qarşı əsassız ittihamları qəbul edəcək. Mən bunu burada, Cəbrayılda, burada Araz çayının kənarında deyirəm. Azərbaycan xalqına və bütün dünyaya bizə qarşı əsassız ittihamlar cavabsız qalmayacaq. Biz bu ittihamları rədd edirik, qəbul etmirik və sübutlar tələb edirik. Bilirsiniz, bu yaxınlarda İranın hansısa əyalət mollası ağzını açıb Azərbaycana qarşı iftiralar uydurmuşdur. Mənə məlumat verildi, mən dedim ki, fikir verməyin, hansısa əyalət mollasının sözləri ilə biz indi bu sözlərə əhmiyyət verəsi deyilik ki. O kimdir ki? Yəni, sadəcə olaraq əhmiyyət verməyin. Amma sonra əfsuslar olsun ki, rəsmi şəxslər bizə qarşı əsassız ittihamlar irəli sürməyə başlamışlar. Güya ki, Azərbaycan bu bölgələrə İsraili gətirib. Gözlərini açsınlar, görsünlər. Harada bunlar İsraili burada görüblər? Burada bir adam da yaşamır. Burada bir bina da yoxdur. Sübutlar var, yoxdur. Sübutlar yoxdursa, hər kəs gərək dediyi sözlərə görə cavabdehliyi daşısın. Biz imkan verə bilmərik ki, bizə qarşı kimsə əsassız iftira uydursun. Azərbaycan müstəqil siyasət aparan ölkədir. Bunu hər kəs bilir. Və birinci il deyil ki, müstəqil siyasət aparırıq. Və qonşularımızla müstəqil siyasət əsnasında münasibətləri qururuq və bütün başqa ölkələrlə və heç kim bizim daxili işimizə qarışmasın. Biz hansı ölkə ilə, hansı səviyyədə münasibətlər qururuq, bizim öz işimizdir. Biz axı Ermənistanla sıx dostluq əlaqələri olan ölkələrə qarşı iddia qaldırmırıq. Görün, Ermənistanın nə qədər havadarı var. İkinci Qarabağ müharibəsi bunu göstərdi və bugün. Görün, Ermənistanı dəstəkləyən nə qədər ölkə var. Biz bu ölkələrlə nə, düşmən olaq? Yox, bu ölkələrin
suveren hüququnu biz kabul edirik. Onların suveren işidir. Bəli, haradasa daxili ailəmizdə bundan narahat ola bilər, bizi incidə bilər. Xüsusilə yaxın olan ölkələr Ermənistanla münasibətlərdə xüsusi cənfəşanlıq eləyəndə. Amma biz bunu heç vaxt dilə gətirmirik. Biz hər bir ölkənin suveren hüquqlarına hörmətlə yanaşırıq. Və tələb edirik ki, bizim suveren hüquqlarımıza hər kəs hörmətlə yanaşsın, bizim daxili işlərimizə müdaxilə etməsin. Belə cəhdlər əvvəllər də olub, onların hamısı uğursuz olub. Və bir də demək istəyirəm, rəsmi qaydada bizə qarşı səsləndirilən ittihamlar sübuta yetirilməlidir. Gəlsinlər, tapsınlar burada, bir xarici vətəndaş var bu bölgədə. 130 kilometr Azərbaycan-İran sərhədini biz işğalçılardan təmizlədik. 130 kilometr Ermənistanın işğalı altındaydı. O, burada hansı proseslər gedirdi? Onu gərək araşdırsınlar. Hansı irtibatlar var idi? Bunu biz indi araşdırırıq. Yoxsa durduğu yerdə Azərbaycanı burada ittiham eləmək ki, Azərbaycan hansı ölkəni Azərbaycana gətirir? Güya Azərbaycanı, Azərbaycan xalqı yox, Azərbaycan dövləti yox, hansı kənar qüvvə idarə eləyir. Bu, bizə qarşı hörmətsizlikdir. Bunu biz heç vaxt qəbul edə bilmərik, hər kəs də bunu bilməlidir. Və bundan sonra da Azərbaycan bildiyi tərzdə öz xarici əlaqələrini və daxili işlərini planlaşdıracaq və heç kim bizim işimizə burnunu soxmasın. O ki, qaldı regionun gələcək inkişafı ilə bağlı biz əməkdaşlığa hazırıq. Bu yaxınlarda Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri görüşmüşdülər BMT Baş Assambleyasının sessiyasının əsnasında. O cümlədən onlar arasında iki tərəfli görüş olmuşdur. Mənə bizim Xarici İşlər Naziri məruzə elədi və bildirdi ki, görüş konstruktiv keçib. Biz də bunun tərəfdarıyıq. Eyni zamanda, yəqin ki, Azərbaycan ictimaiyyəti bilir, bu yaxınlarda mən demişdim ki, Ermənistan baş naziri ilə görüşməyə hazıram. O da demişdi ki, hazırdır. Yəni, bu nəyi göstərir? O, onu göstərir ki, bizim gündəliyimiz artıq burada qəbul olunur. Və bəzilər, yəqin ki, bundan narahatdır. Amma əsas odur ki, Azərbaycanla Ermənistan arasında barışıq olsun, yəni sülh müqaviləsi imzalansın. Biz bunu istəyirik. Sərhədlərin delimitasiyası həyata keçirilsin. Yoxsa kimsə bizi ittiham edir ki, biz bölgədə sərhədləri dəyişdirmək istəyirik. Nəyin əsasında? Nəyin əsasında bizə qarşı bu ittiham səsləndirilir? Bizim sərhədlərimiz 30 il ərzində pozulmuş vəziyyətdə olanda nədənsə Ermənistana qarşı belə ittihamlar irəli sürülmürdü. Və o qəbul idi. Biz heç kimin sərhədini pozmamışıq. Biz Laçın-Kəlbəcər rayonlarında Ermənistanla həmsərhəd olan bölgələrə 30 ildən sonra gəlmişik. Qar əriyəndən sonra gəlmişik may ayında. Qar tez ərisəydi, tez gələrdik. Yəni 30 il ərzində bu sərhəd ermənilərin əlindəydi. Əgər sərhəd oradan keçirdisə, qoruyardılar da bu sərhəd. Əgər biz sərhədi pozmuşuqsa gəlib çıxardardılar da bizi oradan. Gəlib hücum eləyərdilər də. Barışıblar axı onlar bununla. Barışıblar. İndi Ermənistan bununla barışdığı bir dövrdə kimsə gəlib deyir ki, biz kimisə sərhədini pozmuşuq. Biz heç kimi sərhədini pozmamışıq. Xəritələr var. 20-ci ilin xəritələri, Çar Rusiyasının xəritələri gəlsinlər, görsünlər. Sərhəd hardan keçir? Biz harda yerləşmişik, oranı Azərbaycan ərazisi sayırıq və düz deyirik. İndi Ermənistan rəhbərliyi açıq aydın ən yüksək səviyyədə bəyan edir ki, Azərbaycan Gorus-Qafan yolunun o müəyyən hissəsində yerləşib haqlı olaraq. Çünki Sovet dövründəki xəritələr bunu göstərir. Biz öz ərazimizdəyik. İndi Ermənistan bunu deyir. Başqası deyir ki, biz kimisə sərhədini pozmuşuq. Gülməlidir bu. Ona görə regionda yeni dövr başlayır. Bu dövrü biz hesab edirik ki,
müsbət istiqamətə yönləndirmək lazımdır. Hər halda Ermənistanla Azərbaycan arasındakı bu ədavət əbədi olmamalıdır. Bütün bu dağıntılara, barbarlığa, vəhşiliyə baxmayaraq biz gələcəyə baxmalıyıq. Və Azərbaycanla Ermənistan arasında torpaqlar, ərazilərin delimitasiyası, sərhədlərin delimitasiyası, sülh müqaviləsi, bir-birinin ərazi bütövlüyünün tanınması istiqamətində, ondan sonra iqtisadi əlaqələrin bərpası, nəqliyyat kommunikasiyalarının açılması, bütün bunlar gündəlikdə olan məsələlərdir və Azərbaycan tərəfində siyasi iradə var, Ermənistan tərəfində də olarsa, hesab edirəm ki, iki ölkə özləri heç bir vasitəçisiz bu məsələləri həll edə bilər və bölgədə uzun müddətli sülh ola bilər. Bugün Cəbrayıl rayonunun inkişafı ilə bağlı çox önəmli gündür. Çünki bugün artıq bir neçə obyektin təməli qoyuldu və bu obyektlərin inşası zamanı və inşaatından sonra fəaliyyəti zamanı bir çox sosial-iqtisadi məsələlər öz həllini tapacaq. İlk növbədə təhlükəsizliyi ilə bağlı tədbirlər. Bugün mən Dövlət Sərhəd Xidmətinin yeni hərbi hissəsinin açılışını etdim və orada nümayiş etdirilən ən müasir silahlar, sursatlar bizim sərhədlərimizi möhkəm, lazımi səviyyədə qorumaq üçün bizə imkanlar yaradacaq. Bugün iqtisadi fəallıq üçün önəmli addımlar atıldı. Araz Vadisi iqtisadi zonasının təməli qoyuldu. Bu 200 hektarı əhatə edən bir böyük layihədir. Artıq ilkin maliyyə vəsaiti ayrıldı. İlkin investorlar da müəyyən olundu və bugün KAMAZ deməli şirkətinin vitse prezidenti və Rusiyanın Tatarstan Respublikasının baş naziri müavini xüsusilə Azərbaycana gəlib və mənimlə bərabər KAMAZ regional xidmət mərkəzinin açılışında iştirak etmişlər. Bu da çox önəmli hadisədir. Artıq Rusiya şirkəti də bu bölgəyə investisiya qoymağa başlayıbdır. Bildiyiniz kimi, Türkiyə şirkətləri də artıq Zəngilan rayonunda böyük kənd təsərrüfatı layihəsinə investisiya qoymağa başlamışlar. Bizim iki dost, qonşu ölkəmiz, bax, bu münasibət bəsləyir Azərbaycana və Azərbaycan onlara eyni xoş münasibət bəsləyir. Eyni zamanda sosial obyektlərin təməli qoyuldu, xəstəxana, məktəb, bütün bunlar buraya insanların qayıdışı üçün əsas şərtlərdir. Cəbrayıl rayonunun elektrik təchizatının artıq demək olar ki, bütün işlərini biz gördük. Bugün Cəbrayıl yarım stansiyası istifadə verildi. Lakin Kəlbəcər rayonlarında hal-hazırda su elektrik stansiyalarının bərpası işləri gedir. Artıq bir neçə stansiya işə başlayıb, o cümlədən Tərtər rayonunda su qovuşan su elektrik stansiyaları və gələn il mən tapşırıq vermişəm ki, ermənilər tərəfindən onlar qaça-qaç dövründə Kəlbəcər Laçını tərk edən dövrdə dağıdılmış stansiyaların 10-unu biz gələn il bərpa edəcəyik, amma qalan 20-dən çoxunu da ondan sonraki illərdə. Yəni, Cəbrayıl rayonunun elektrik təchizatı artıq var. Bu əsasdır, çünki bu olmasa, heç nə etmək mümkün olmayacaq. İndi gəldiyiniz yola da yəqin ki, fikir verdiniz, görün nə gözəl yol çəkilir. 4-6 zolaqlı yol çəkilir Cəbrayıla. Vaxtı ilə Ermənistan rəhbərliyi Cəbrayıla yol çəkmək istəyirdi. O da yarımçıq qaldı bütün onların arzuları kimi. İndi biz yol çəkirik Cəbrayıla, bizim haqqımız var. Və ən gözəl yollardan biri olacaq və xüsusilə mən tapşırıq verdim ki, geniş olsun ki, həm Cəbrayıla gələn vətəndaşlar rahat gəlsinlər, həm də ki, buradan keçən Zəngəzur dəhlizi də bu yoldan istifadə edəcək. Bugün birinci yaşayış binasının təməli qoyuldu. Artıq bu binanın da inşaatına start verilir. İndi bina hazır olan kimi Cəbrayıl şəhərinin birinci sakinləri orada yerləşəcək.
həm xəstəxana olacaq o vaxta qədər, məktəb olacaq, iş yerləri olacaq və rayonun deməli bütün kəndlərinin tədricən bərpa edilməsi proqramı da təsdiq edildi. Və bu gün eyni zamanda Zəfər İşğal muzeylərinin təməli qoyulacaq və ən önəmlisi hesab edirəm Cəbrayıl şəhərinin baş planı bax sizə Cəbrayıllara təqdim ediləcək. Bərabər biz bu plana baxacağıq və əgər razılığınız olarsa bu planı da təsdiq edəcək. Və bizim planlarımız bundan ibarətdir. Biz müharibəni zəfərlə başa vurduq. İndi sülh dövrünü də zəfərlə başlamışıq, zəfərlə başa vuracaq. Sizi ürəkdən salamlayıram. Sizin simanızda bütün Cəbrayılları qucaqlayıram, öpürəm. Allah sizə can sağlığı versin. Və bundan sonra Cəbrayıllar Cəbrayılda yaşayacaqlar. Sağ olun. Sonra Yeni Azərbaycan Partiyasının Veteranlar Şurasının üzvü Əli Həsənov çıxış etdi. Çox hörmətli cənab prezident. Sizi bugün Cəbrayıl torpağında görməkdən bütün Cəbrayıllar, buradakıların qismində bütün Cəbrayıllar qürur hissi keçirir, şərəf hissi keçirir. Siz 2003-cü ilin oktyabrın 1-də Cəbrayıllarla prezident seçkisi qabağı ilk seçicilərlə, Cəbrayıllarla görüşdünüz. İlk kənd Cəbrayıl kəndi azad olub. İlk şəhər, rayon mərkəzi Cəbrayıl azad olub. Bilmirəm, bu təsadüfdür, təsadüf deyil, onu deyə bilmərəm. Ancaq onu deyə bilərəm ki, Cəbrayıl əhalisi tarixən dövlətə sadiq olub, sadiq var və bu sadiqlik axıracında davam edəcək. Yəqin ki, burada təsadüf hal yoxdur. O ki, qaldı 44 günlük o müharibə, 44 günün hər bir günü möhtəşəm, hər bir saati qələbə sadıdır və hər siz insanları elə öyrətdiniz ki, hamı gözləyirdi ki, hər dəqiqə nəyisə deyilməlidir, hər saat nəyisə deyilməlidir. Yəni, bir anlığa o 28 illik həsrəti yaddan çıxarırdılar ki, 28 ildir biz həsrət içindeyik. Cənab-ı Prezident, siz 28 il bu torpaqların sahiblərinin, sakinlərinin itirilmiş sakinliyini, sahibliyini qaytardınız özə. Bu elə bir qələbədir ki, bunun dünya tarixində analoqu olmayıb və olmayacaq. O hərbi əməliyyat dünya hərb tarixində də analoqu yoxdur və olmayacaq. Olmayacaq ona görə deyirəm ki, bugün dünyada 70-ə qədər belə münaqişə var. Əgər kimsə bunu edə bilərdisə, hansı dövlət başçısı bunu həll edə bilərdisə, o münaqişənin birini edərdilər. Çünki o cür dövlət başçısı, o cür dövlət rəhbəri, hansı ki o xasiyyət, o qabiliyyət, o bacarıq, o siyasət, o dünya görüşü, o mərdlik, o cəsarət sizdə var. Onlarda yoxdur, olsaydı eləyərdilər. Ona görə indən sonra ola bilər kimsə həvəsə düşsün, amma düşməsin, uduzacaq. Onlar hər bir İlham Əliyev ola bilməz, elə bilməsinlər ki, bu asadlı. Siz hərb tarixinə yenilik gətirdiniz. Siz Azərbaycanda çox yenilik gətirmişsiniz. Çox Azərbaycan modelləri var artıq. Bütün o brendlər var. O brendlərin hamısının müəllifi özünüzsüz və dünya hərb tarixinə də yeni bir model, Azərbaycan modeli gətirdiniz. O 44 gündə hərbi əməliyyat o yeni bir hərbi brenddir. O cənab İlham Əliyev brendidir. Ona görə o qələbə münasibəti ilə, o böyük qələbə münasibəti ilə bir daha sizi təbrik edirik. Sizə möhkəm can sağlığı arzu edirik. Sizə yeni-yeni uğurlar, qələbələr arzu edirik. Biz əminik ki, bu belə də olacaq. O görüşdə siz dediniz ki, mənim bir arzum var 2003-cü ildə. Hesab edirəm, bu hamının arzusudur. Torpaqları işğaldan azad edib, Cəbrayilə gəlib, sizin qonağınız olacağım. Düzü bugün bir balaca fərqli oldu, biz sizin qonağınız olduq. İndi bu belə də görünür olmalıymış. O ki qaldı, onu noyabr o bəyanata, düz onu siyasətçilər geniş təhlil edirlər. Ancaq mən hesab edirəm, o da sizin siyasətinizin gücü idi. O iki, üç ölkənin bir yerə gəlməsi, Rusiyanın vasitəçiliyi etməsi. Cənab Erdoğanla, Rəcəb Tayyib Erdoğan, hörmətli Rəcəb Tayyib Erdoğanla sizin Şuşa bəyanatınız, bəyannaməniz, o da tarixi hadisədir. Özünüz onu qeyd elədiniz. Həqiqətən, son 100 ildə belə birlik
Belə milli birlik, qardaşlıq Türkiyə ilə Azərbaycan arasında olmayıb. Bu son 17 ildə sizin prezidentlik fəaliyyətiniz dövründə daha yüksək zirvəyə qalxdı. O cümlədən cənab Rəcəb Tayyip Erdoğanın prezidentlik fəaliyyəti dövründə. Yəni bu gün biz hər şeyi açıq deməliyik. Bu gün gənc nəsil bilməlidir biz hardan hara gəldik. Siz bu tövsiyələri həmişə edirsiniz. Çünki bu günkü gənc nəslin beynini korlayanlar da var, çox təəssüflər olsun. Ona görə nə olub? Hansı nailiyyət əldə olub? Necə qazanılıb? Ulu Öndərin bütün o tarix boyu 69-cu ildən bugünə qədər gördüyü işlər. Əslində bu hazırlıq 50 ildir gedirdi. Amma siz 17 ildə onu bir zirvəyə çatırdınız. Bu nə millətdir ki, bunların dini rəhbəri faşizm ideologiyasını təbliğ edir? Bunda millət mi olar? Harada var dünyada belə bir ikinci millət ki, onun gənclərinin beynini, ruhunu beynini korlasın faşizm ideologiyası. Siz bunları hamısını məhv etdiniz. Ermənilər tarix boyundan belə düzəlməyəcəklər. Bizim əyilmiş qamətimizi düzəltdiniz. Bizim başı aşağı əyilirdi, gəzirdi, onu dikəltdiniz. Yəni siz elə bir şöhrət qazanmışsınız, elə bir, bilmirəm, qələbə çalmışsınız, Azərbaycan xalqına elə bir varlıq vermişsiniz ki, onun əvəzi yoxdur və olmayacaq və analoqu da indən belə də dünya tarixində olmayacaq. Var olun, sağ olun, sizə möhkəm can sağlığı, yeni qələbələr, yeni uğurlar və sonda mən öz sözümü deyirəm, bir cümlə deyəcəm. 2001-ci, 10 saniyə vaxt alacağım. 2001-ci ildə, noyabr ayında Yeni Azərbaycan Partiyasının ikinci qurultayı idi. Orada çıxışımın sonunda bir cümlə işlətdim. Heç qurultaya aidiyyəti də yox idi. Dedim, bütün Azərbaycan xalqı deyir ki, Şuşasız Qarabağ olmaz, Qarabağsız Şuşa olmaz. Dedim, mən isə deyirəm ki, Əliyevlərsiz Azərbaycan olmaz və olmayacaq. Cocuğum Ercanlı kəndinin... Oktay Xəzriyev o insanlardandır ki, heç nəyə baxmadan, heç kimdən qorxmadan tək başına öz ailəsi ilə Cocuq Mərcanlıda 20 ildən çox yaşayıb. Və mən sonra xəbər tutdum. Biz Cocuq Mərcanlını, elə bir ətrafını təmizləyəndən sonra, mən əlimdən soruşandan sonra mənə dedi ki, belə bir ailə var, orada yaşayır, heç yerə getməyib, hətta orada böyük təsərrüfatla məşğuldur. Və ordumuza da köməkli göstərir, ərzah göndərir, öz belə əlin zəhməti ilə əldə edilən imkanları bölüşür ordu ilə. Dedim ki, nə qədər böyük bir şəxsiyyətdir. Və Cocuq Mərcanlıya gələndə o vaxt mən əmək ordini təzə təsis etmişdim və onu heç kimə vermirdim. Heç kimə vermirdim, halbuki namizədlər var, dedim ki, yox, mən o kişiyə verəcəm o. Birinci ordini o kişiyə verəcəm. Və evində də o ordini təqdim elədim, qucaqladım, öpdüm və doğrudan da Oktay kimi insanların üstündə Azərbaycan dayanır. Sağ ol, Oktay. Sağ ol. Mədəniyyət və İncəsənət Universitetinin dosenti, əməkdar artist Yaqut Abdullayeva çıxış etdi. Xayiş edirəm, əyləşin. Mühtərəm Prezidentimiz, Cənab Ali Başkomandan, dahi sərkərdə, sizin düşüncələriniz sayəsində biz bugün belə gözəl Cəbrayıldayıq. Cəbrayıllar sizi çox istəyir. Allah da sizi çox istəyir. Allah bizim bütün dualarımızı qəbul elədi. Siz Şuşada çıxış eləyəndə dediniz ki, Allah bizim dualarımızı eşitdi. Sizi hamı çox sevir. Bütün Azərbaycan sevir sizi. Biz sizinlə fəxr eləyirik. Bütün şəhidlərin qarşısında baş əyirəm. Cənab Prezidentimiz, bütün Cəbrayıllar adından sizə minnətdarlığımı bildirirəm. Allahdan ulu öndərimizə rəhmət diləyirəm. Şəhidlərimizə rəhmət diləyirəm. Allahım, onların müqəddəs ruhları bugün şaddır, şəhidlərin ruhu şaddır. Bütün şəhid analarının qarşısında baş əyirəm. Allahım sizi qorusun, həmməşə var olun. Biz sizi çox istəyirik, həmməşə də çox istəyəcəyik. Siz bizim ürəyimizsiniz. Amma nə olar, sözümü yerə salmayın. Mənim bir il müddət ərzində bir arzum var idi. Sizin
demir yumruğu öpüp gözümün üstüne koymak. Cəbrayıl rayon Aksakallar Şurasının sədri Vagif Məhərrəmov çıxış etdi. Çox hörmətli cənab prezident, müzəffər Ali Başkomandan, sizin ali rəhbərliyiniz və sizin sərkərdəliyinizlə qısa müddətdə, yəni 44 günə torpaqların işğaldan azad olunması ilə bütün Cəbrayılları, doğrudan da bütün Cəbrayılılar ayaq üstə sizi hər dəfə çıxışınızı televiziya qarşısında alqışlayırdılar. Və o döyüş günlərinin demək olar ki, hər günü bir ilə bərabər idi Cəbrayılılar üçün. Niyə? Çünki o döyüşdə gedən, ön cəbhədə gedən döyüşü səbirsizliklə izləyirdilər və nəticəni də Allaha şükür gördük. Bu günlərisi bütün Cəbrayılılar sizi ilə öyünür, fəxr eləyir. Cəbrayılların sevincinin həddi hüdudu yoxdur, həqiqətən. Siz bizim, siz və ordumuz, bizim qamətimizi düzəltdiniz, qəddimizi düzəltdiniz. Bax, ona görə də biz bugün sevinirik, fərəhlənirik, sizi ilə fəxr eləyirik. Cənab prezident, bir sözü demək istəyirəm. Mən Cəbrayıl Aqsaqqallarının adından da bir söz deyəcəm. Çünki Cəbrayıl Aqsaqqallarının dilində bugün bir söz səslənir, bir söz deyilir və onu artıq hər yerdə onlar səsləndirirlər. Cəbrayıl Aqsaqqallar istəyir ki, Müzəffər Ali Başkomandan Cənab Prezident ölkəmizin daim prezidenti olsun. O, ona görə də böyük məmnuniyyətlə deyilir, Cənab Prezident, sizə eşq olsun, Cəbrayıllar sizi çox istəyir, həqiqətən bütün Cəbrayıl sizin arxanızdadır. Allah sizi qorusun, sağ olun. Təşəkkür edirəm, xoş sözlərə görə. Bugün doğrudan da tarixi bir gündür. İlk ona görə ki, 4 oktyabr Cəbrayıl rayonunun tarixində əbədi qalacaq bir zəfər günü, işğaldan qurtuluş günü. Digər tərəfdən bugün Cəbrayılın bərpası işlərinə bərabər start veririk. Həm zəfər, həm bərpa işləri dövlətimizin, xalqımızın gücünü göstərir. Çünki gücümüz olmasaydı, zəfəri biz əldə edə bilməzdik. Mən prezident kimi öz fəaliyyətimi bunun üzərində qurmuşdum. Çünki əsas bizim hədəfimiz Qarabağın işğaldan azad edilməsidir. Bütün başqa addımlar, regionların sosial-iqtisadi inkişaf proqramı, neft-qaz sahəsindəki təşəbbüslərimiz, nəqliyyat sahəsindəki təşəbbüslərimiz, ölkə iqtisadiyyatının canlandırılması, neft fondunun valyuta ehtiyatlarının toplanması, xarici siyasət, böyük dövlətlərlə münasibətlərimiz, qonşu dövlətlərlə münasibətlərimiz, bütün bu işlərin fövqündə bu müqəddəs an dayanmışdı, zəfər günü. Və bütün bu gücləri səfərbər edib biz istədiyimizə nail olduq. Yəni, bütün xalqımızın zəhməti, qəhrəmanlığı hesabına və əlbəttə Ulu Öndər haqqında burada deyildi, əgər Azərbaycan xalqı 93-cü ildə özünə xas olan müdriklik göstərməsəydi, Ulu Öndəri dəvət etməsəydi, Azərbaycanın taliyi çox qaranlıq ola bilərdi. Biz nəyin ki, o vaxt itirilmiş torpaqları bərpa edə bilməzdi, biz daha çox böyük fəlakətlərlə üz-üzə qala bilərdi, biz elə yaranmaqda olan dövlətçiliyi itirə bilərdi. Bu tam həqiqətdir. Və Heydər Əliyevin Azərbaycan xalqı qarşısında misilsiz xidmətləri bax, bugün bax, burada özünü göstərir. Çünki bu təməli o qoydu. Ordu quruculuğu, islahatlar, neft kontraktları, ölkəmizə ilk valyutanın gəlməsi və ilk birinci vəsaiti də məhz köçkünlərin yaşayış şəraitinin yaxşılaşmasına o istiqamətləndirmişdi. Əli müəllim yaxşı xatırlayır, aşağı Ağcakənd kəndində, o yağışlı havada, yadınızdadır, biz bərabər idi Ulu Öndərin arxasında durmuşduq və o
aşağı Ağcakənd kəndinin yenidən qurulması çox böyük məna daşıyırdı. Çünki o vaxtı ilə Sovet vaxtında ona Şaumyan rayonu deyirdilər. Və məhz orada birinci köçkünlər üçün şəhərciyin salınması, birinci vəsaiti ora ayırdı. O, bizim pulumuz yox idi, xəzinə borcu idi. Birinci pul gəldi neftin satışından, onu da dedi ki, bax, ora verəcək. Və mən də bu yolla getdim və 2003-cü ildə xalq etimad göstərəndə dedim ki, atamın yolu ilə gedəcəm və məcburi köçkünlər üçün nə qədər böyük işlər görüldü. Əli müəllim bu işlərin icraçısı idi. 100-dən çox şəhərcik salındı, amma hər dəfə o vaxtki köşkürlərlə görüşəndə deyirdim, onlar da əlbəttə təşəkkürünü bildirirlər, deyirdim ki, bu müvəqqətidir, yadızdadır, deyir, müvəqqətidir. Torpaqlar azad olunandan sonra daha yaxşı evlər tikəcək. Bax, bugün ediləcək təqdimat, bax, sözlərin təsdiqidir. O evlər də yaxşı evlər idi. İndi xaricdən gələnlər, beynəlxalq təşkilatların nümayəndələri, o vaxtı ilə, yəni müharibədən əvvəl köçkünlərə baş çəkəndə məhtəl qaldılar ki, siz burada köçkünlər üçün 5 ulduzlu otel səviyyəsində şəhərciklər salırsınız. Biz də deyirdik ki, bizim standartlarımız budur. Bizim üçün ən prioritet kateqori insanlar bunlardır. Bunlar əziyyət içində yaşayıb, gərək ən yaxşı şəraitdə yaşasınlar. Və deyirdim ki, daha yaxşı şərait yaradacaq və yaradırıq. Və bugün həm Cəbrayılda, həm artıq işləri başlanan Ağdamda, Şuşada ən yüksək səviyyəli işlər görüləcək. Mən bu işləri hər hansı bir başqa standartlarla müqayisə etmək istəmirəm, çünki o mövcud deyil şəhər salma işlərində. Mövcud deyil. Bu praktika şəhər salma işlərində birinci praktikadır və dünyanın ən gözəl təcrübəsini biz gətirmişik. Ən mütərəqqi deməli, texnologiyalar əsasında bütün işlər qurulacaq və bu işləri biz necə deyirlər, özümüzə borc bilib görəcəyik. Və qayıdaram o sözlərə, Ulu Öndər əgər bu ölkənin təməlini düzgün qoymasaydı, dövlətçilik qurmasaydı, bugün zəfərdən söhbət gedə bilməzdi. Sadəcə olaraq Azərbaycan xalqı müdriklik göstərib, onun siyasətinə səs verib 2003-cü ildə və ondan sonraki illərdə bütün təzyiqlərə, hədə qorxulara, təhqirlərə, yalanlara, uydurmalara baxmayaraq biz bu yoldan dönmədik. Neçə dəfə bizi devirmək istəmişdik. Bunu Azərbaycan xalqı yaxşı bilir. Mən bunu yaxşı bilirəm. Çünki məni devirmək istəyirdi bəzi xarici dairələr, bəzi yerli satqınların əli ilə alınmadı. Nə üçün? Xalq dəstəkləmədi. Əgər xalq dəstəkləsəydi, əlbəttə buna nail ola bilərdi. Görün, nə qədər indi post-sovet məkanında zor tədbiq etməklə çevriliş baş verir. Buna indi inqilab deyirlər, çevriliş deyirlər, nə bilim, təkamül deyirlər, amma fakt odur ki, hakimiyyət dəyişikliyi. Elə bu götürün Ermənistanı. Əvvəlki Ermənistan rəhbərliyinə, erməni xalqı o qədər nifrət edirdi ki, hətta müharibəni uduzmuş insana yenə də səs verdi. Təki bunlar qayıtmasın. Ona görə xalq dəstəkləmədi, çünki xalq bilirdi, görürdü ki, bizim işimiz haqq işidir, biz ölkəmizi gücləndiririk. Və bizə edilən təzyiqlərin və o təhribatların təməlində də bax bu Qarabağ faktoruydu. Çünki prezidentlik dövründə mən bunu bir neçə dəfə demişəm, indi tam hələ ki vaxt yetişməyib, tam mənzərəni mən xalq qarşısında açım. Amma belə bir tezislər var idi ki, bəli, Qarabağı siz gərək unudasınız, siz gərək bu vəziyyətlə barışasınız, deməli, Ermənistanla barışasınız, əməkdaşlığa başlayasınız. Neçə dəfə təklif edilirdi ki, Azərbaycan güc tədbiq etməməklə bağlı öhdəlik götürsün öz üzərinə. Hər dəfə mən imtina edirdim, hər dəfə. Sonuncu dəfə aprel döyüşlərindən sonra Viyana görüşündə. O vaxt tələm-tələsik məğlubiyyətdən sonra Ermənistanı dəstəkləmək üçün Minsk qrupunun deməli həmsədri olan Amerika Birləşmiş Ştatları Viyanada bu görüşü təşkil eləmişdi. Və mən o görüşə gələndə artıq orada Minsk qrupunun xarici işlər nazirləri əyləşmişdilər və bir protokol, yəni bir bəyanat mətnini mənə verdilər.
Mən elə orada dedim. Dedim ki, bunu əgər siz hazırlamışsa, bunu bir gün əvvəl verəydiniz də, iki gün əvvəl verəydiniz, niyə məni fakt qarşısına qoyursunuz? Mən başladım orada oxumağa. Gördüm ki, burada bizə sərf eləməyən müddəalar var, o cümlədən bax, güc tətbiq etməməklə. Mən imtina elədim. Dedim ki, mən buna imza atmayacağım. Dedim, necə? Dedim, istəyirsiniz siz özünüz, nə istəyirsiniz qəbul edin. Mən buna imza atmayacağım. Yəni, sözüm odur ki, bütün təzyiqlərin təməlində bu dayanmışdı ki, biz daxili problemlərlə belə məşğul olaq, bu daxili problemlərin içində çabalayaq ki, Qarabağ unudulsun və Ermənistan əbədi bu torpaqlara sahib olsun. Və bəziləri, bəzi xarici ölkələrin nümayəndələri deyirlər ki, indi reallıqla siz gərək hesablaşasınız, siz müharibəni uduzmuşsunuz, yeni müharibəni heç kim qoymayacaq, biz qoymayacaq, qonşu ölkələr qoymayacaq, bizi hədələyirlər. Hədələyirlər ki, müharibə başlansa, biz yenə torpaq itirəcəyik və bugün həbsdə olan Ermənistanın keçmiş müdafiə naziri, oğurluğa görə həbs olunan, o bizi hədələyirdi. Amerika da hədələmişdi. Yəni, o öz başına bunu demişdi. Yox, onun ağzına bu sözləri qoyanlar olur. Ki, biz barışaq bu vəziyyətlə. Əl çəkək bu torpaqlardan, deyək ki, bəli, gəlin Ermənistanla əməkdaşlıq edək. Mən demişdim ki, heç vaxt əməkdaşlıq etməyəcək. Mən demişdim ki, nəyin vaxasına olursa olsun, Ermənistanı iqtisadi cəhətdən çökdürəcəyik. Və bütün nevqaz kəmərləri, nəqliyyat xətləri, dəmir yolu, hamısı Ermənistandan yan keçdi. Yəni, çökdürdü nəhayət Ermənistan. İqtisadi cəhətdən artıq bizimlə rəqabət apara bilmədi. Hərbi cəhətdən apara bilmədi. Müftə alsa da yenə də o istədiyi silahları ala bilmədi və beləliklə Ermənistanda daxili böhran artıq qaçılmaz idi. Xalq qalxmışdı. O nifrət elədiyi Sarkisyan rejiminə qarşı qalxmışdı və dəyişiklik oldu. Və mən o vaxt demişdim, bəli, bizim o dəyişiklikdə əlimiz olub. Birbaşa yox, əlbəttə ki. Biz yalan danışmamalıyıq. Bizim birbaşa yox, amma dolayısıyla əgər Ermənistan inkişaf edən ölkə olsaydı, xalq qalxardı, əlbəttə ki, yox. Ona görə bu hakimiyyət dəyişikliyində bizim rolumuz kifayət qədər böyük idi. Və mən deyirdim ki, bizim hədəfimiz torpaqların azad edilməsidir, nəyin baxasına olursa olsun. Və biz ölüm savaşına çıxdıq, bunu hər kəs bilir. Çünki kim deyə bilərdi ki, hansı ölkə necə hərəkət edəcək? Mən bu qarantiyanı verə bilməzdim. Biz faktiki olaraq ölüm-dirim savaşına çıxmışdıq. Biz, yəni, ya ölüm, ya olum, və salam, qutardı. Da səbrimiz tükənmişdi. Və bugün müxaribə başa çatdığından sonra, artıq yenə də deyirəm, yeni reallıqlar yaranıb və bəziləri bu reallıqları həzm edə bilmirlər. Baxın, yenə də Azərbaycana qarşı yenə təhribat və uydurma kampaniyasının yeni dalğası artıq başlamışdır. Bu davam edəcək, buna biz hazır olmalıydık və hazır idik. Və heç bir şey, heç bir hansısa məsələ Qarabağdan, torpaqlarımızın azad olunmasından üstün ola bilməz və heç bir məsələ bunu üstələyə bilməz. Və bugün artıq bu reallıqları biz qəbul elətdirdik, kiminsə xoşuna gəlir, gəlmir, amma qəbul elətdirdik. İndi isə bərpa işlərinə start veririk. Və əminəm ki, qardaşlar, 5 il ərzində biz elə bir yeni Azərbaycan quracaq, yeni bir Qarabağ, yeni bir Zəngəzur quracaq ki, bütün dünya bizə qibdə eləyəcək. Və bunu biz ilk növbədə insanlar üçün edirik ki, bu əziyyət çəkmiş çadırda, vaqonun altında, yataqxanada, uşaq bağçasında, dözülmə şəraitdə yaşamış insanlar ən yaxşı şəraitdə yaşamalıdır və yaşayacaqlar. Və bunu biz təmin edirik. Bir daha sizi ürəkdən təbrik edirəm. İndi isə bizə təqdimat ediləcək və baxaq görək Cəbrayılın yeni görkəmi necə olacaq?